Qulları üçün dünya həyatını imtihan mühiti kimi yaradan Allah onlara saysız hesabsız nimətlər bəxş etmişdi. Ehtiyacı olan və sevdiyi hər cür şərait hələ insan mövcud olmadan əvvəl onun üçün hazırlanmışdı. Nəfəs alacağı təmiz hava, göy üzündə uçan bir-birindən gözəl quşlar, çiçəklər, tayı bərabəri olmayan nemətlər, sevdiyi insanlar, sevimli, gözəl heyvanlar, qüsursuz müvazinət sistemi və başqa bir çox şeyi Allah onun üçün yaratmışdı. İnsan dünyaya gəldikdə ehtiyacı olan hər şeyi hazır tapır. Rahatlığı təmin olunmuşdu. Meyvələr, yeməklər, bütün dünya içindəki hər təfərrüatı ilə insanın həyat tərzinə uyğundur. İnsan isə bunları əldə etmək üçün demək olar ki, heç bir səy göstərmir. Mükəmməl müvazinət və nizamla qarşı-qarşıyadır. Bütün bunları ən incə təfərrüatına qədər onun üçün Rəbbimiz hazırlamışdı. Bunlarla yanaşı imtihan mühiti olan dünya həyatı üçün qullarına yol göstərici kimi elçilərin vasitəsilə içində hər şeyi açıqladığı haqq kitab nazil etmişdi. Qovulmuş şeytandan Allaha sığınıram. Biz kitabda heç bir şeyi nəzərdən qaçırmadıq. Ayəsi ilə bildirildiyi kimi, Quran insanın ehtiyacı olan hər mövzunun və Allahın rızasını qazanmağın yollarının açıq-aydın izah edildiyi kitabdır. İnsan isə Allahın əmr və tövsiyələrinin bildirdiyi Qurana uyğun əxlaqla yaşamalıdır. Allaha üz tutmuş qul kimi həyatını onun üçün sonsuz ağlı ilə ən gözəl nemətləri yaratmış, həqiqi dostunun, yəni Allahın rızasına uyğun formalaşdırmalıdır. Sevilməyə, xatırlanmağa, təriflənməyə, güvənilməyə layiq olan, insana hər şeyi hələ o bunlardan xəbərsizkən bəxş edən yeganə dost Allahdır. Allahın tək dost olduğunu bilən, onun gücünə və qüdrətinə sığınmış, onun üstün ağlına və rəhmətinə güvənən insanın yeganə vəkili də uca Allahdır. Heç bir şeykən onu yaradan, nemətlərlə hər tərəfdən əhatə edən Allaha tam təslim olmaq imanın ən əsas xüsusiyyətlərindəndir. Daima sonsuz gözəl əxlaqı ilə xeyir yaradan Allahdan başqa insanın heç bir dostu yoxdur. Ona görə, Quran əxlaqına uyğun yaşamayan müsəlmanın həyatı boyu təvəkkül edəcəyi yeganə varlıq uca Allahdır. Allah bir ayəsində belə buyurmuşdu. Qovulmuş şeytandan Allaha sığınıram. Allaha təvəkkül et, Allahın vəkil olması kifayət edər.